Bakı qara hazırlaşır. Texnikalar hazır vəziyyətə gətirilib. Bakı şəhərinin bütün rayonlarında təsdiq edilmiş tədbirlər planına uyğun payız-qış mövsümünə hazırlıq tədbirləri keçirilib. İlk növbədə şəhər və rayon kommunal xidmətlərinin xüsusi təyinatlı texnikaları hazır vəziyyətə gətirilib. Bir sıra yaşayış və qeyri-yaşayış binalarında təmir işləri aparılıb. Əlavə tədbirlər görülüb. Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən rayonlardakı qurumlar arasında konkret vəzifə bölgüsü müəyyənləşdirilib. Cavabdeh şəxslərə tapşırıqlar verilib. Bakı Şəhər İcra Hakimiyyətinin Mənzul Kommunal Təsərrüfatı Departamentinin Sanitariya və Texniki Təmizlik İdarəsinin rəisi Mübariz Hüseynov bildirib ki, idarənin balansında olan 50-dən çox qış texnikası təmir edilərək start xəttinə düzülüb. Əlavə olaraq 5000 tondan çox texniki düz vasitəsi alınıb. 24 saatlıq iş rejimi tətbiq edilib. Bütün rayonlar üzrə tərəfimizdən təhkimçi işçi qruplar təmin edilib və mütəmadi olaraq icra hakimiyyətində yaradılan 24 saatlıq qərargahda mütəmadi əlaqə saxlayırlar. Goranboyda polis əməkdaşlarına qarşı zor tətbiq edilib. Goranboyda polisə qarşı zor tətbiq edən şəxsə cinayət işi başlanılıb. Bildirilib ki, yanvarın 17-sində saat 23 radələrində Goranboy rayonu Qızılacılı qəsəbəsi ərazisində Goranboy rayon polis şöbəsinin əməkdaşlarına qarşı zor tətbiq olunması ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla Goranboy rayon polis şöbəsi Dövlət Yol Polisi bölməsinin yol patrol xidmətinin inspektorları Agil Nuriyev və Rəşad Əsədovun xidməti vəzifələrini icra edərkən Qızılacılı qəsəbə sakini 1996-cı il təvəllüdlü Vüsal İskəndərlinin onlara qarşı zor tətbiq etməklə müqavimət göstərməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Goranboy rayon prokurorluğunda Cinayət Məcəlləsinin 315-ci maddəsi ilə cinayət işi başlanılıb. Hadisə yerinə baxış keçirilib, müvafiq ekspertizalar təyin olunub. Şahidlər dindirilib və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Vüsal İskəndərli şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Bakıda 19 yaşlı gənc yol qəzasında ağır xəsarət alıb. Bakıda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. 2002-ci il təvəllüdlü Əliyev İsa Musaoğlu qış park adlanan ərazidə motosikletlə hərəkətdə olarkən nəqliyyat vasitəsində idarə etməli itirib. Nəticədə motosiklet maniyələrə çırpılaraq aşıb. Ağır bədən xəsarətləri alan gənc təcili yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb və həkim nəzarətinə götürülüb. Müayinə zamanı ona açıq kəlləbeyin travması və alın sümüklərinin sınıqları diaqnozları qoyulub. Yaralının vəziyyəti ağır olduğundan o reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Paşinyan həbs olunacaq. Ermənistanın baş naziri Nikol Paşinyana qarşı Cinayət Məcəlləsinin dövlətə xəyanət maddəsi ilə cinayət işinin başlanması üçün yetərincə əsas var. Bunu Ermənistanın baş prokuroru Artur Davtyan yaxın ətrafı ilə söhbətində bildirib. Baş prokuror hesab edir ki, mövcud dəlillər Paşinyanın həbsi üçün yetərlidir. Bugün Yerevanda qarşı etiraz aksiyası keçiriləcək. Ermənistanın ikinci prezidenti olmuş Robert Koçaryanın azad edilməsi komitəsinin üzvləri bugün Yerevanda etiraz aksiyası keçirəcəklər. Bu vəziyyət kimin üçün qəbul edilməzdirsə, milli rüsvayçılığa qarşı etiraz aksiyasına dəvət edirik. Aksiya yanvarın 19-da saat 12:30-da Çengavit məhkəməsinin binası qarşısında başlanılacaq, deyə Robert Koçaryanın azad olunması komitəsinin bəyanatında deyilir. Yanvarın 19-da güya Konstitusiya quruluşunun devrilməsi haqqında iş üzrə növbəti məhkəmə iclası olacaq. Cəfəngiyyat davam edir. Dövlət maraqlarına xəyanət sərhəd tanımır. Bəyanatda qeyd edilib. Köhnə avtomobil idarə edən sürücülərin nəzərinə. Azərbaycanın avtomobil parkı kifayət qədər köhnədir. Oxazın müxbirinin verdiyi məlumata görə bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəsmi Facebook səhifəsində ekspert saatı verilişinin canlı yayımında Nazirliyin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim Səttarzadə bildirib. Onun sözlərinə görə, avtoparkın 80%-i buraxılış ili 10 ildən çox olan avtomobillərdə.
Onların 20%-ni yaşı 30 ildən çox olan nəqliyyat vasitələri təşkil edir. O qeyd edib ki, avtoparkın yenilənməsi üçün insanlar yeni avtomobil almalı, ili köhnə olanların azaldılması üçün tədbirlər görülməlidir. Nazirlər rəsmisi qeyd edib ki, Azərbaycanda köhnə nəqliyyat vasitələrinin utilizasiya proqramı hazırlanıb. Proqram son razılaşma mərhələsindədir. Bu proqramdan sonra biz artıq avtomobil parkının yenilənməsi istiqamətində nəzərə çarpacaq qədər nailiyyətlər əldə edəcəyik. Milli Məclisdə bələdiyyə sədrlərinin iştirakı ilə dinlənmə keçiriləcək. Bugün Regional Məsələlər Komitəsi Milli Məclisinin yaz sesiyasında video formatda ilk iclasda toplaşıb. İclasdakı bütün çıxışları 2020-ci il payız sesiyasının tariximizə qızıl hərflərlə yazılan dövrə təsadüf etdiyi vurğulanıb. Qeyd edilib ki, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Rəşadətli Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində qazandığı zəfər nəticəsində torpaqlarımız işğaldan azad olunub. Həmin dövrdə Milli Məclisin rəhbərliyi və deputatlar beynəlxalq ictimaiyyəti məlumatlandırmaq, Ermənistanın dinc Azərbaycanlı əhaliyə qarşı hərbi təxribatları ilə bağlı həqiqətləri çatdırmaq istiqamətində fəallıq nümayiş etdiriblər. Sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrində fəal çıxışlar ediblər. Milli parlamentlərə müraciətlər ünvanlanıb. Onlayn iclasda 2021-ci ilin yaz sesiyası üçün nəzərdə tutulmuş iş planı haqqında danışan komitə sədri bildirib ki, bu sənəd həm qanun yaradıcılığını, həm də müxtəlif səpkili tədbirləri əhatə edir. Siyavuş Novruzov qeyd edib ki, yaz sesiyası dövründə şəhər, kənd və qəsəbələr üzrə Milli Bələdiyyə Asosiasiyalarının rəhbərləri ilə, gənc bələdiyyə sədirləri və qadın bələdiyyə sədirləri ilə parlament dinləmələrinin keçirilməsi də məqsədə uyğundur. Müzakirələrin yekununda hesabat məqbul sayılır. İş planı təkliflər nəzərə alınmaqla qəbul olunub. Komitədə baxılan məsələlər parlamentin plenar iclasına tövsiyə edilib.